Salam dəyərli izləyicilər. Bugün Azərbaycan xalqı Ulu Öndər Heydər Əliyevin doğum gününü qeyd edir. Xalqımız öz əbədi yaşar ümummilli liderinin xatirəsini dərin hörmət və ehtiramla anır. Belə bir gündə müsahibimiz Azərbaycan Memarlar İttifaqının sədri, əməkdar memar Elbay Qasımzadədir. Salam Elbay müəllim. Salam, xoş gününüz olsun. İllər keçdikcə biz Heydər Əliyevin fenomenal dəyərini, qiymətini daha dərindən anlamağa başlayırıq. Mən istərdim ki, sizin xatirələrinizi biz tamaşaçılarımıza çatdıraq. Uzun illər Heydər Əliyevin rəhbərliyi altında çalışmışsınız. Onun bir şəxsiyyət kimi, bir fenomenal insan kimi portretini istərdim xarakterizə edəsiz və öz xatirələrinizi çatdırasız. Mən həqiqətən özümü xoşbaxt bir insan sayıram ki, həm Sovet dövründə, həm də sonralar müstəqillik dövründə mən Ulu Öndərlə, dahi bir siyasətçi ilə və gözəl bir insanla ünsiyyətdə olmuşam. Sovet dövründə 80-ci illərin ilki idi, birinci illəri idi. O vaxtı çox cavan idim, 31-32 yaşım var idi. Naxçıvanda izamiyyətdə idim, bir böyük qəsəbənin baş planını eləmişdim, aparmışdım təsdiqə. Həmən vaxt orada deməli Mərkəzi Komitənin katibi Fuad Musayev trikotaj fabrikanın açılışındaydı və xəbər tutanda ki, mən oradayam, məni çağırdırdı. Gəldim, dedi ki, belə Heydər Əliyev bir tapşırıq verib. Sən getməlisən, o vaxtı İliç rayonuydu. Sonra oldu Şarur, indi Sədərək rayonudur. Sən gedib orada Ermənistanla sərhəddə yer seçməlisən, yeni qəsəbə tikiləcək. Sən ged yerin seç, sənədləşməsin, elə Bakıya gələndən sonra özü ilə görüşəcəksin, tapşırığını verəcək. Elə də oldu. Getdim yeri seçəndən sonra sənədləri topladım, gəldim, qayıtdım Bakıya, çağırdılar Mərkəzi Komitəyə. Yenə də təkrar edirəm, mən də cavan oğlanam, 30-31 yaşında. Çağırdılar, mənə dedi, bilirsənmi bunun məqsədi nədir? Hər il 80-ci illərin əvvəlidir. Hər il ermənilər bizim əraziyə girirlər. 10 metr, 15 metr. Gə gəlir bir qəbir qoyurlar ora, gə bir çoban alaçığı qoyurlar, gə məndən nağayırırlar ki, bu bizimdir. 10-15 metr, çox yox. Bunun qarşısını almaq lazımdır. Düz sərhəddə biz elə bir yeni müasir qəsəbə tikməliyik ki, həm o irəliləyişin qarşısını alsın, həm də onlara görsədək ki, Azərbaycanın durumu nədir? Sovet devridir. Qısa bir müddətdə layihəni elədim, amma elə oldu ki, Heydər Əliyevi Moskvaya apardılar. Həm Politbüronun deməli üzvü oldu, həm baş nazirin birinci mavini vəzifəsində. Və haradasa bir neçə ay keçəndən sonra xəbər gəldi ki, Ermənistana gedəcək. Ayaqqabı fabriki, Masis ayaqqabı fabrikinin açılışına və oradan gələcək Naxçıvana. Oradan gələndə də elə düz bizim sahəyə gəlir, harada ki, biz qəsəbəni tikməliyik. Dedilər, layihələri, hər şeyi götürün, gedin, Naxçıvanda baxacaq. Abqomun binasında, zalda düzdük bunların hamısını. Əvvəl, deməli, Mərkəzi Komitənin büronun üzvləri gəldilər, hamısı girdilər zala, baş nazir, sonra filan, hamısı katiblər. Heydər Əliyevi gözləyirik. Mən də çox həyəcanlıyam, məruzə etməliyəm, layihə haqqında məlumat verməliyəm. Elə başımda daima o sözlər fırlanır ki, bunu deyəcəm, bunu deyəcəm. Gəldi, yaxınlaşdı, gördü, özümü itirmişəm. Yaxınlaşdı maketə, dedi, bu qəsəbənin maketidir, mən belə başa düşürəm, burada mərkəz olacaq. Döndü mənə, elədimi? Dedim, bəli. Toxundu dirsəyimdən, dedi, dalın sən danış. Başladım danışmağa, dilim açıldı və bütün layihəni məruzə etdim, danışdım. Çox xoşuna gəldi və tapşırdı, dedi ki, bunu qısa bir müddətə tikmək lazımdır. Elə də oldu, qəsəbə tikildi. Amma müharibə başlayanda minamiot atəşi ilə onu dağıtmışdılar. İndi məndə olan məlumata görə onu bərpa ediblər, yerindədir, yenə də. Bax,
Yeni Sədərək qəsəbəsi. Yeni Sədərək qəsəbəsi. Ya da mən bir məqamı mən istəyirəm deyəm. Bax görürsüz Ulu Öndər Heydər Əliyev Azərbaycanın rəhbərliyi etdiyi illərdə o tapşırığı sizə vermişdi. Və sonrakı illərdə artıq qeyd etdiyiniz kimi Moskvaya daha böyük bəli. İttifaq səviyyəli bir vəzifəyə getmişdi. Amma buna baxmayaraq o yadında saxlamışdı. Verdiyi tapşırığın necə icra olunması və olunacağını gəlib görmək üçün, yerində yoxlamaq üçün bəli. Gəlmişdi bəli. Və Naxçıvanda o sizdən o məruzəni etmişdi. Yəni bu Heydər Əliyev kimi fenomenal bir dahi şəxsiyyətə xas olan bir xüsusiyyət idi. Tapşırığını verir və onun nəticəsini də yoxlayır. Çünki o tapşırığın mənası var idi, böyük mənası var idi. O bilirdi. O elə o vaxtı bilirdi ki, gec-tez bunlar bu təcavüzü edəcəklər və onun qarşısını almaq üçün o qəsəbəni orada tikdirmə tapşırıq vermiş. Uzaq görən siyasətin nəticəsi idi ki, o Qarabağ müharibəsi ermənilərin ərazi iddiası başlayanda artıq o ərazilərdə bir təmas xətti yaranmışdı. Azərbaycanlı əhali yaşayırdı öz tarixi torpaqlarımızda. Bəli, bəli, bəli. Və sonrakı illər, Elbay müəllim. İndi sizə bir hadisə danışım. Deməli, artıq 93-cü ildə hakimiyyətə qayıdandan sonra müstəqillik illəri idi. Seçkilər baş verdi. Heydər Əliyev Azərbaycan Respublikası prezidenti vəzifəsinə seçildi xalq tərəfindən və and içmə mərasiminə hazırlıq gedir. Və fəxr edirəm ki, Heydər Əliyevin birinci and içmə mərasiminin səhnəsinin tərtibini mən eləmişəm. O səhnənin fonunu biz tünd mavi rəngdə elədik. Və mən bilirdim ki, Heydər Əliyev ən çox xoşuna gəlmədiyi gül qərənfil gülü idi. O səhnədə bir dənə qərənfil yox idi. Yalnız qızıl güllər idi və gladiolustar var idi. O qərənfilin xoşuna gəlməməkdə yəqin 20 yanvar faziyəsindən sonra... Mən də elə başa düşürəm. Və deməli, təsəvvür eləyin, söhbət oktyabr ayından gedir. İndi maşallah yanvarda da qızıl gül var, nə vaxt çıxsam. 93-cü ildə yox idi. Yəni, qızıl gül tapmaq Bakıda çox çətin idi. Amma biz səhnənin tərtibatını elədik. Çox xoşuna gəldi və tədbir qurtarandan sonra məni səhnə arxasına çağırdılar. Təşəkkürünü bildirdi və mənə qayıtdı, dedi ki, zəhmətimi halal elə. Bu mənə çox kevrətdi, gördü, çiynindən belə vurdu, dedi, hər şey yaxşıdır, çox sağ ol, gedən təşəkkür edirəm. Çıxdı, getdi. Və sonrakı dövrlərdə də rəhbərliyi altında çalışmışsınız. Hamımız bilirik ki, Ulu Öndər necə tələbkar bir insan idi və necə onun o zövqü vardı, özünə məxsus zövqü vardı. Bakı şəhərini necə görməlidir, necə təsəvvür eləyir, onun istəkləri nədir? O köhnəliyi, qədimliyi qorumaq və eyni zamanda da müasirliyi sintez etmək. Və bir çox abidələrin müəllifi olmuş Səmən dövrdə və səhv etmirəmsə, hazırki Şəhidlər xiyabanındakı bəli. Məqbərənin də bəli. Müəllifi sizsiniz. Bəli. Yəqin ki, bu istiqamətdə də Ulu Öndər öz tövsiyələrini verirdi. Onun ümumiyyətlə tarixi çox maraqlıdır. Ömər Eldarovla, akademik Ömər Eldarovla, heykəltaraşla biz abidənin layihəsi üzərində başladıq işləməyə. Biz bilirdik ki, bu abidə olmalıdır. Təsəvvürümüz tamam başqa idi. İndiki gördüyünüz dövrü idi. Tamam başqa bir eskiz hazırlamışdıq və 20 yanvar ziyarətlərinin birində biz elədiyimiz maketi qoyduq. Orada bilirdik ki, Heydər Əliyev gələcək və gəlib istəyirdik görsələk onu orada. Gəldi, baxdı, tanış oldu, dedi ki, mənim biraz fikirlərim başqadır, mən sizi yığacağam. Həmən ilin aprelində çağırdılar bizi, aprelin 18-i idi, səhv etmirəmsə, 98-ci il. Çağırdılar bizi, deməli, Şəhidlər xiyabanına. Orada alleya, yadınıza gəlir, dar bir alleya idi də əvvəl. Axırında da belə kiçik bir meydança var idi. Oradan o bayıl tərəfə baxmaq olurdu. Gəldik, çatdıq ora. Bir xeylaq dayandı, ətrafa baxdı, qayıtdı, dedi ki, burada böyük bir meydan olmalıdır. Bu meydanda möhtəşəm bir abidə olmalıdır. Bura ölkəmizə gələn bütün yüksək qonaqlar gəlib, şəhidlərimizin xatirəsi qarşısında baş əyməlidirlər. Və söhbət
təkcə 20 yanvar şəhidlərindən getmir. Söhbət Azərbaycan xalqının 20-ci əsrdə verdiyi bütün qurbanlara aiddir. Erməni-müsəlman davası, 18-ci il, 20-ci il, 30-cu illər, 2-ci vətən müharibəsi və s. Bax, görün nə qədər Azərbaycan xalqı qurbanlar verir, özdə necə oğullar qurban veriblər. Bax, onların xatirəsi burada yad olunmalıdır. Və bir xeylaq gələcək abidə haqqında söhbət elədi. Haradasa saat yarımdan çox biz orada olduq bir yerdə. Tapşırdı, dedi ki, sən bunun layihəsini eləməlisən. Nə qədər vaxt gərəkdi? Dedim, heç olmasa bir ay. Dedi, yox, bir ay çoxdur. 10 gün. 9 gün elədik biz o layihəni. Mənim həmkarlarım Akif Abdullayevlə və Nazim Veliyevlə bir yerdə üçümüz. Layihəni hazırlayandan sonra məlumat verdik ki, hazırdır. Vaxt təyin elədi, gəldik bax, göstərməyə. Qayıt dedi, bu neçə vaxtda tikmək olar? Dedim, oradasa bir 3 aya. Dedi, yox, 3 ay çoxdur. 2 aya. Sərəncam verdi, vəsait ayırdı. Tikinti başladı. Biz onu 45 günə tikdik. 45 günə. Milli Bankın yeni binası açılır. Rəşid Beybutov küçəsində. Açılışdan sonra qalxdı yuxarı terasa. Biz də qalxdıq bir yerdə. Oradan şəhərə baxırdı. Dedim ki, görünür heykəl orada. Dedi, mən dünən axşam rayondan qayıdırdım. Gecə. İşıqlanırdı. Çox gözəldir, çox xoşuma gəldi. Sabah açılarıq. Səhərsi günü açılış oldu. Təşəkkürüm bildirdi mənə. Gülüb qayıtdı, dedi ki, amma boynunuza alın ki, bu mənim layihəmdir. Dedim, həqiqətən deyilədi. Yəni, o söhbətdən sonra mən iş yerimə qayıtdım. Bax, o gördüyümüz türbənin ilk eskizini elədim. Onun sözlərinin təsiri altında nələr demişdi. Və əgər fikir vermişsinizsə, o arkalar hərəsi biri şimala, biri cənuba, biri şərqə, biri qərbə baxır. O da elə belə deyil, onun da mənası var. Yəni, yerin dörd istiqamətinə baxır o türbə. Bax, belə bir hadisə baş verdi və orada da tapşırdı, dedi ki, sən bilirsən, buna bir albom eləmək lazımdır. Qonaqlar gələcək, gedəcək, biz albomu onlara təqdim edək. O albomu da elədik və bir gün məndə o albomun cəmi 3 nüsxəsi qalıb. Bütün paylanıb hamısı gələn qonaqlara. Kim gəlirdisə, hamısına o albom verilirdi. Yəni, mən ümumiyyətlə Heydər Əliyevi bir dövlət adamı kimi, dünya miqyaslı bir siyasətçi kimi, dövlət xadimi kimi necə xarakterizə edirsiniz? Uzun illər işləmişsiniz. Onun tələbkarlığı, onun qarşıya qoyduğu vəzifələrə, o hədəflərə çatmaq istiqamətində, deyək ki, səyləri. Şübhəsiz ki, dünya şöhrətli siyasətçi idi və əsli mənada böyük Azərbaycanlı idi. Böyük Azərbaycanlı idi. Ümumiyyətlə, mən hesab edirəm ki, Heydər Əliyev təbiətinə görə çox istiqanlı bir insan idi. Hərarətli bir insan idi. Şübhəsiz ki, tutduğu vəzifə o tələbkarlığı, sərtliyi tələb edirdi, bu olmalı idi və bu yerində idi də. O, heç vaxt acıqlananda da insanı alçaltmadı. Amma elə deyirdi sözü ki, kifayət idi. Hərə payını alırdı. Bax belə. Təşəkkür edirəm. Elbay mən təşəkkür edirəm sizə. Ulu Öndər haqqında xatirələrinizi bizlə bölüşdünüz. Onun hakimiyyəti illərində, onun rəhbərliyi altında çalışdığınız dönəmlərə nəzər saldınız. Mən sizə təşəkkür edirəm, minnətdarım. Mən də sizə təşəkkür edirəm ki, bu günü yad edirsiniz və mən düşünürəm ki, ərəm yüzillərlə bu davam eləyəcək. Çünki o doğrudan da elə bir şəxsiyyətdir ki, Azərbaycanın tarixində onun yeri heç vaxt əvəz edilməzdir. Əlbəttə. Sağ olun.